Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişində sizinləyik. Verilişdə əsasən aktual ictimai siyasi və sosial məsələlər müzakirəyə çıxarılır. Bu dəfəki qonağımız Milli Demokrat Bozqurt Partiyasının rəhbəri İskəndər Həmidovdur. Biz onunla ölkədə bir müddət əvvəl başlanan etiraz aksiyalarından, ölkənin durumundan və müxalifətin vəziyyətindən danışacağıq. Xoş gəlmisiniz İskəndər bəy. Çox sağ olun xanım. Əvvəlcə soruşaq ki, ölkənin durumunu, son baş verən hadisələri necə qiymətləndirirsiniz? Nə baş verir ölkədə? Ölkədə sizə durumu dediniz, bilirsiniz, olmayan şəyə qiymət vermək çox çətindir. Çünki ölkədə heç bir durum yoxdur. Bir dəstə korrupsiyonir və 90% ac səfalət şəklində yaşayan bir xalq var. Durum o vaxt bilinir ki, bu 10-15% çalışır ki, kasıbın da varlandırsın. Amma əfsuslar olsun ki, bizdə təhsinə gedir. Həmən 10-15%, bu 90%-i 99 eləmək istəyir. Onların da haqqını yeyəməyə gedir. Və bu dalğada ölkədə, Respublikanın bəzi rayonlarında siz baxdınızsa, etiraz aksiyaları qalxdı. Düz də onlara epitet yapışırdılar ki, nə şaxırlar, piyanistkalar, nə bilmə, digər. Mən dərdim ki, o etiraz dalğasının yaradan bu hakimiyyətin özü olub. Hakimiyyətin yaratma siyasəti, iqtisadi siyasətinin nəticəsindədir. Oraya yığılan xalqların, oraya yığılan cəmiyyətin heç bir siyasi iddiası yox idi. Sadəcə o deyirdi ki, balam acından ölür, çörək ala bilmirəm, bazara gedib bazarlıq edə bilmirəm. Bunların səsini eşitmək əvəzinə repressiya onlara qarşı başlandı. Repressiv yolla heç bir etirazı boğmaq olmayacaq, əksinə etiraza təkan verir. Buna görə də hakimiyyət özü fikirləşməli deyil, addımlar atmalıdır ki, iqtisadi addımlar, siyasi addımlar ki, narazı olan təbəqə heç olmasa az da olsa razılığa gəlsin. Onun da yolu xalqı, cəmaatı varlandırmaqdır, cəmaatı şərait yaratmaqdır ki, dolana bilsin, evinə bazarlıq getsin. Siz təsəvvür edin ki, hamımız valideynik. Siz balanızla yolla gedirsiniz, biri gedir 10 kilo şokolat alır balasına, sənin balan ağlayır, bir dənə şokolat ala bilmirsən. Sənin içində bir etiraz, bir dalga, bir qılğıcım əmələ gəldi. O yığılan cəmiyyatda, o rayonlarda o etirazçılardır. Onlar nə diversantdılar, nə bilim, dağıdıcı qüvvədir, nə bir şey. Sadəcə olaraq haqlarını tələb eləyib az miqdarda dolanmaq istəyən insanlar idi. Və onlara qarşı o aparılan repressiyanı mən istəyirəm və elə biləm ki, tutanlar da həbs olunmalıdır. Orada da cürbəcə. Həbs olanlar buraxılmalıdır yəni. 100% buraxılmalıdır. Bilirsiniz niyə buraxılmalıdır? Hamımız yerə deyirəm ki, valideynik. Sən onu tutun saldın, oraya heç olmasa 1-2 manat gətirir və 1 kilo kartoşka ala bilirdin, o da yox. İndi onun böyüyən uşağı görün, hansı nifrətlə böyüyür, hansı itirazla da olur, ondan başqa bu evinə bazarlıq gəlmir, bu turmiyə nəsə aparmalıdır, bu yoxdur. Ona görə də onlar buraxılmalıdır və mənə elə gəlir ki, o addımı ixtira atmalıdır, o özündə cəsarət tapıb o addım atmalıdır. Və o adamların içinə gedib, o adamları dinləmək lazımdır. Kimisə yolluyuf yox, kimisə yolluyur, onlar gəlib burada yalandan məlumat verirlər. Öz də bizdə Allaha şükür, yalan məlumat en qədərdir. Həqiqət qalıb bir qıraqda, yalan ayaq alıb yeriyir. Ona görə özü birbaşa birinci şəxs getməlidir, xalqın içində görüşməlidir, xalqı dinləməlidir. Özdə bir qəfildən getməlidir. Yoxsa rayonlarda sosial dalğanın nəticəsində qalxan insanlar özləri danışırlar ki, deyirlər ki, flankətdə qat çəkilib. Güya ki, ölkənin birinci şəxsi gəlir qas turbasını aşmaq, bir 50 metr o tərəfdə deyib bir balon bastırırlar, yerin altından turbanı gətirirlər, açırlar, bu yandırır, gedəndən sonra bağlayırlar turbanı. Bu yalan hara gedir, hara qədər gedəcək. Yaxud, əgər fikir verirdisə, güya ki, Bakıda bazarlar açıldı, Kənd Təsərrüfat Naziri pafosuna məlumat verdi ki, Kənd Təsərrüfatına buraxılan pulun nəticəsində Kənd Təsərrüfat məhsulu belə artıb, qeyri sektor belə inkişaf edib. Həmən bazarlara döndərdilər, möhtəkərlər uyğuncalığından, həmən bazarlarda alıb getdi, həmən icra başçıları və digər şəxslər oradan pul yığmağa başladılar. İskəndər bəy, həmin aksiyaların davamlı olacağını gözləyirsinizmi? Bilirsiniz, o birinci dalga keçdi. Bəli. Yəni, birinci dalga nətər keçdi? Xalq da, cəmaat da burada müxalifətin özünün tutduğu yolda xaos yaratmamaq yolu oldu. Xaosa getməmək yolu oldu və ağlı kəsən insanlar hamısı başa düşür ki, Azərbaycanda indiki vəziyyətdə xaos lazım deyil. Yəni, Bolşevik inqilabı da lazım deyil. Bolşevik inqilabı qabağına keçəni məhv edir, yox edir. Bir dəfə bunu keçmişik.
Amma bu iqtidar belə bir siyasi, iqtisadi siyasi yol tutuş getsə, dalğalar bundan da pis, bundan da mütəşəkkil gələcək. Həmin aksiyaların önündə bir müxalifət lideri belə olmadı, görünmədi. Hətta 90-cı illərin radikal liderlərindən olan İskəndər Həmidovdan da səs çıxmadı. Niyə? Bilirsiniz, birinci aksiyalar bizim təşkil etdiyimiz aksiyalar deyildi. Heç bizim xəbərimiz də yox idi aksiyalardan. Qaldı müxalifətin nümayəndələri xalqın içində idi. Yəni bizim xəbərimiz yoxdur. Biz artıq televizordan xəbər tutduq. Bu xalqın dalğası idi. Xalqın qalxmağı idi. Bunu nə İskəndər, nə İsa bəy, nə Əli bəy heç kəs təşkil etməmişdi. Bu xalqın öz etirazıdır, öz etiraz səsidir. Niyə müxalifət dəstək vermədi? Müxalifət də sözlə dedik ki, cəmaat buraxılmalıdır. İndi nə deyirik? Biz başqa nəyə dəstək verə bilərdik? Biz deyə bilərdik ki, məsəl üçün, siz bir an təsəvvür edin ki, biz çıxıb televizora deyirik ki, siyasəndə deyir çəkilməyin axıra qədər gedin, orada insan ölümünə, balanın atası itilməyinə gətirib çatmaq nə qədər düzgün idi. Biz onu dərk elədik, məsuliyyətimizi dərk elədik və məsuliyyətimizə görə həm iqtidara, həm o xalqa müraciət elədik ki, diyaloq yolundan, qarşı durma yolundan yox, danışıq yolundan bu məsələ həll olmalıdır. Amma sözsüz ki, əgər xalq etiraz səsini havasına qaldırsa, biz yenə də xalqın içində olacağıq və biz xalqın içindən çıxmış insanlarıq, biz İskəndər kimi tanıdandı, digərlərini bir şəxsiyyət kimi tanıdandı, Azərbaycan xalqı olubdu. Bizim nə Moskva tanıdıqdı, nə Politburon üzv olmuşuq, nə prezident aparatının üzv olmuşuq. Biz xalqın içindən çıxıb, xalq bizi tanıdırıb, xalq bizim dalımıza gedir, biz xalqla olacağıq. Əgər seçim gəlsə, biz xalq... Sizcə xalq növbəti aksiyalarda müxalifətin dalınca gedəcək mi? Növbəti aksiyalar bilirsiniz nə təbii. Yaxud hər hansı ölkədə vəziyyət keskinləşərsə? Biri var pantanlı yaranan aksiyalardır, biri var mütəşəkkil təşkil olunmuş aksiyalardır. Pantanlı aksiyalardan yenə deyirəm, biz televizordan xəbər tutduq. Yəni, rayonlarda aksiya olduğunu biz bilmirdik və orada cürbəcür provokasiyalar da var idi, cürbəcür işlər də sonra məlumat gəldi ki, hətta gətirib küçənə birinə daş töküblər ki, sabah aksiyalarına daşlasına. Yəni, bu bir növü bəlkə də hakimiyyətin xüsus orqanlarının təşkil etdiyi bir aksiyalar kimi təqdim eləmək olar. Amma çıxan cəmaatın orada günahı yoxdur. Çıxan cəmaat öz iqtisadi vəziyyətinə etiraz edirdi. Və biz televizordan xəbər tutduq. Amma belə getsə, belə davam eləsə, əgər xalqın etiraz səsi qalxarsa, biz xalqın içində olacaq, xalqın qabağında olacaq. Bəs müxalifətin təşkil etdiyi aksiyalara cəmaat niyə az gəlir, əhali niyə maraq göstərmir? Çox gözəl sualdır. Bu iş, bu söhbət, bu iş hamımızı maraqlandırır. Özdə həm məsələ çox qəribədir ki, bizə 88-92-ci ilin nümunə çəkirlər. 88-92-ci ildə hədəf başqa idi. Əlbət Azərbaycanın müstəqilliyi idi. Hədəf Azərbaycanı SSR-nin tərkibindən qopardıb müstəqil dövlətimizi qurmaq idi. O hədəf bütün təbəqələr qəbul etmişdi. Ziyalılar, digərlər, cavanlar, gənclər. İndi hədəf başqadır. Hədəf indi nə tər başqadır? İndi bir hissə qarın davası aparır, bir hissə kürsü davası aparır, bir hissə parlament davası aparır. Kim deyir ki, Azərbaycan xalqı belə savadsızdır, düşüncəsizdir, çox böyük səhv edir. Azərbaycan xalqının gözü brilliantdır. Seçir, bilir. Və sizi inandırıram ki, insanların az gəlməyə qətiyyən bizi narahat eləmir. İnsanların biganəliyi də bizi narahat eləmir. Biz bildik ki, müfəqqəti şeydir. Amma bir an təsəvvür eləyin, istəğfurla. Musa əleyhissalam tək Allahlığa çağıranda öldürmək istədilər. Getdi 20 il nökər işlədi. Tək idi. İsa əleyhissalam tək Allahlığa çağıranda 7 nəfər idi. Biri onu satdı, ikisi onu inkar elədi, çarmıxa çəkildi, görüntü yarandı. Peyğəmbərimiz tək Allahlığa çağıranda öldürmək istəyirə qaçdı, getdi 20 il Mədinədə yaşadı. Biz Peyğəmbər deyilik. Peyğəmbəri iddiamızda yoxdur. Amma insanlar susmadılar, sözünü dedilər. Az gəlib çox gəlmək əsas deyil. Əsas vicdanının səsinə qulaqsıb sözünü demirsən vaxtında cəmaata, çatırmısan vaxtında. Biz belə baxırıq. Yəni, müxalifət bacardığını eləyib. Eləyir də hələ. Böyün də eləyir, sabah da eləyəcək, bir sünü də eləyəcək. Yeri gəlmişkən, müxalifət bu günlərdə böhranla bağlı toplantı keçirdi, böyük toplantı. Ardıcıl iki toplantı keçirdi və ölkənin durumunu müzakirə etdilər. Həmin müzakirələrdə siz yox idiniz. Səbəbi varmı? Yox, sizə elə gəlir ki, biz yox iduq. Mən həmin toplantılarda iştirak eləmişdim. Bizim Müsavat Partiyasında bir sənəti var. Nə qədər məndə xəbər var, İqbal Bəyəgilində sənəti var. Milli Düşüncə Mərkəzində toplantı keçirib, bizim də sənətimiz dünən yəqin sizə gəlibdir.
Yəni Xalq Cəbhəsi Partiyasının Əli Bəyginin də sənəti var, Arif Bəyginin də sənəti var. O sənətlərdə elə üzləşəndə bir böyük fərq yoxdur. O 10 dənə də toplantı keçirib, 10 dəfə də qərar qəbullənməyəm. Amma biz mexanizm tapmalıyıq ki, o qərarlar qəbul etdiyimiz sənətlər hakimiyyət tərəfindən qəbul olunsun. Bu bir məsələnin bir üzüdür. Amma hamımız bir-birə yığılıb, bir yerə yığılıb, istədiyimiz adamda, istəmədiyimiz adamda bir yerə yığılıb, gülə-gülə bir-birə salam verib, şəkil çəkdirib, sabah ayrılmaqdansa, ideya ətrafında birləşmək daha məqsədə uyğundur. Ona görə də araşdırma gedir. Biz Leylin nə qətə sövsək də, Leylin dahi olubdur. Leylinin bir əsəri var, bir addım irəli, iki addım geri. 1898-ci ildə Belarusiyanın Minsk şəhərində Erislər FM qurultayında Leylin silahlı üsyana çağırır. Səsə qoyurlar, iki yerə bölünür, bolşeviklər, menşeviklər. Onun da orada bir kəlamı var. Yəni, ona səsə qoymaq, üsyan qoymaq biz tərəfdən qəbul deyil. Ona gəlib deyirlər, birləşə deyib, birləşməmişdən qabaq, gəlin ayrılaq. Görək kim yolu düz gedir. Yalandan çoxlu, nəzər alıb, haradasa bir yalancı bir sabun köpüyü yaratmaq, 50 nəfər bir yerdəyik, 40 nəfər bir yerdəyik, sabah birinin adı hakimiyyətin dairələrindən gəlib, biri QT təşkil edir, biri hara gedir, bu məqbul deyil. Yəni İskəndər... Məndən ötürü iki rəh var, ya qara, ya ağ. Yəni İskəndər Həmidov müxalifətin birliyini dəstəkləmir, belə demək olar? Müxalifətin birliyini İskəndər Həmidov bütün vicdanınla, vücudunla dəstəkləyir, amma müxalifətin. Çox gözəl qeydlədiniz, amma müxalifətin. Yeri gəlmişkən, zaman-zaman hakimiyyətlə müxalifət arasında diyaloq məsələsi də müzakirə olunur. Həmin məsələlərə münasibətiniz necədir? Hakimiyyət ötən bir il ərzində həmin diyaloqa çox normal olmayan bir şəkildə mövqe sərgilədi. Həm indiki halda diyaloqa getmək mümkündürmü, lazımdırmı? Mən müxalifətin bir hissəsinin diyaloqa getməyini yəqin seçki ərəfəsində deyirsiniz də, seçkidən qabaq. Bəli. Bunu nəzərdə tutursunuz. Heç də pis baxmıram, hər hənin öz yolu var, hər öz anlayışı var. Alqışlayıram da, bəzi şeylərdə narazılığım da var. Narazılığımı mən öz dostlarıma demişəm və çox paradoksaldır ki, yaxın niyə qədər saydım, Pənah bəyə dedim ki, bu hakimiyyət atmağı öyrənib, atacaq sizi. Bu sözü qabaqcada demişdi. Yəni, oturub çağı içirdik, səbəy idim, mən idim. Səfər bəy, siz də oradaydınız da gərək. Bu sözü mən ona demişdim ki, bu hakimiyyətə inanıb, onunla diyaloqa gedib addımlamaq yolu yoxdur. Çox əfsuslar keyir oldu. Mən istəyərdim ki, Pənah bəy kimi şəxsiyyətlər, Pənah bəy kimi insanlar orada otursun. Qaldı ziyalılar məsələsinə toxundunuz. Yəni, görək, ziyalı deyəndə biz kimi başa düşürük. Əfsuslar olsun ki, Azərbaycanda ziyanlı çoxdur, ziyalı azdır. Əgər bir şair, bir yazıçı, bir alim çıxış eləyib deyirsə ki, bu hakimiyyət olmasa bu millət batar, o məndən ötəri ziyalı deyil. O, həmən ziyalıya böyük minusdur. Əgər 9 milyonun içində 9 milyonu da bu dövləti idarə edə bilmirsə, deməli, ziyalı öz yerində deyil, ziyanlıdır. Ziyalı yetişdirməlidir. Mən elə baxıram. Ziyalı ayrı şeydir, ziyanlı ayrı şeydir. İskəndər bəy, müxalifət təkliflər verir ölkəni böhrandan çıxarmaq üçün hakimiyyətə. Az qala bugün iqtisadçılar, az qala hər kəs bu cür təkliflər verir. Sizin təklifləriniz nədən ibarətdir? Ölkəni böhrandan çıxarmaq üçün nə etmək lazımdır? Yəqin ki, təzə bir qitə qalmayıbdır, hamısı kəşf olunubdur. Biz nə Avropadan ağırlayıq, nə Amerikadan ağırlayıq. Avropa, Amerika iqtisadiyyatçıları əsasən, məsələn, Alman, Yapon, Çin, Birləşmiş Ştatların iqtisadiyyatçıları bizdən qabaq böhrana düşdülər. Buna resesiya deyirlər. Bunun adını nə qətə gizlətsən resesiyadır. Resesiya dönüb default ola bilər. Default olmasın da bizim də təkliflərimiz var. Məsəl üçün, Amerika yadınıza salırsa, düşən kimi belə bir vəziyyətə nə nədir? Bakı sistemini gücləndirdi, faiz sistemini yedirdi, 0,5-ə illə 0,5%-ə yendirdi. Bizdə 24-dən yuxarıdır, 24 və yuxarıdır, 0,5-ə yendirdi. Banya polatdı ki, əhalinin qorunmayan təbəqəsini pul bıraxın, qoyun eləsin. İlə 0,5% hesabdır. Və resesiyadan çıxdı. Bu gün Amerikanın iqtisadiyyatının artımı 7%-ə qalxıbdır. Sıra günə gəl siz televizora izləyirdinizsə, Yaponiya bu vəziyyətə düşüb. Hələ düşməyib, amma bilir ki, düşə bilər. Onda illik faiz 2% idi. 5000 dollara qədər hamının borcunu sildi banklardan. Banklara pul atdı, 2% yendirdi, 1,1%-ə.
Bu iki, bu qlobal böhranın qarşısını almaqdan ötəridir. Üçüncü bir məsələ, həmin dövlətlərdə nə korrupsiya var, nə rüşvət var, nə monopoliya var. Əgər bu böhrəndən çıxmağa dövlət, bu xalqın o narazılığın qarşısını almaq istəyir, açıq qapı elan əvvəldə Azərbaycanı. Monopoliyasız Azərbaycana mal daxil olmalıdır. Benim fikir verim, dərman 3 dəfə qalxıb. 1000 dəfə desələr də ki, biz bunun qarşısını alacaq, ala bilməyəcək. Nə qədər monopoliya var, bunun qarşısını almayacaq. Tacir heç də itirməməlidir. Açıq qapı elan eləməlidir. Dərmanlara, xüsusilə də ağır dərmanlara vergi də yığışılmalıdır müfəqqət olaraq və kömürxanada yığılar olsun da yığışılmalıdır ki, dərmanlar gəlsin. Çünki dərmana ehtiyac olan ya xəstələrdir, ya da əhalinin ən aşağı təbəqəsidir, qocalar, nə bilmələr. Bunu götürməlidir. Kənd təsərrüfat sektorunu qaldırmalıdır. Yalandan yoxa, raportla yoxa, urra patriotluqla yoxa. Gedib kəndçinin qapısında kəndçinin becərdiyi mal almalıdır. Özdə həmin xaricdən gətirdiyi qiymətə. Kəndçinin marağı olmalıdır ki, bir gün taxıl əkibsə, sabah 20 dəfə artıq əksin. Gəlib qapısında pulunu sayıb verirlər. Elə də başqa kənd təsərrüfat məhsullarının. Üçüncü, rüşvət korrupsiya kəsilməlidir. Rüşvət korrupsiya olandan sonra həmişə yalan olacaq. Bu hakimiyyətdə həmişə yalan örgənibdir. Yalandan bəd vermək, yalandan raport vermək, yalandan demək. Adicə sizə bir şey deyim. Ölkənin birinci şəxsi çıxış edir, deyir ki, bizdə cəmi 5% işsiz var. Sənin əhalinin 10%-dən çoxu xaricə gedir. 1 milyon 200 min adam xaricə baş götürüb buradan gedir, özə propiskası Rusiyada, Belarusiyada, Ukraynada işləyir. Bu işsiz deyil. Bu artıq 5% keçdi. Burada da iş yeri nə tər bunlar deyirlər. Yalandan gəlib bir bazarda satış nömrəsi 41 idi, yanına bir 42 də yazıb deyirlər ki, 2 dənə satış yeri açmış, heç yeri açmış. Bu yalan raportlar, yalan məlumatlar aradan götürülməlidir. Və birbaşa xalqla dövlət başçısının arasında təmasab olmalıdır, görüşlər olmalıdır. Həqiqəti işitməlidir dövlət başçısı. Həməşə həqiqət acı olur. Amma həqiqətin ilan kimi bir baxışı var, qalxır, çıxır. Şirin yalanı işitməklə ölkəni idarə eləmək olmaz. Və o şirin yalanın nəticəsidir ki, bugün Azərbaycan çökür. Yenə deyirəm, defolta düşsə Azərbaycan, bugün Azərbaycanın... Nə olacaq? Defolta düşsə defolta nə olacaq? Defolta düşsə deməli, xarici bu ardıcılıqla gəlim. Buyurun. Yəni, böyünləri bunun hamısının qarşısını almaqdan ötəri neftin pulu kifayət eləmir. Çünki başqa sektor bizdə inkişaf eləməyib, ancaq neft sektorudur. Defolta düşsə bizə pul verməyəcəklər. Bütün ölkələr, bütün banklar defolta düşən dövlətlərə pul buraxmağa qadan edir, çünki deyir, qaytara bilmir. Bax, defoltun bədbaxçılığı oradadır. Amma böyünləri mən dediyim 5% silib, 24% yox, 1%, 0,5% ölsə, sən də mən də gedib kredit götürüb, nəsə bir iş görərik. Amma bunu deyiləmək. Amma xaricdən pul görəb, bahirlər atıb, bahirləri bərkidib, stafqanı aşağı yerinəsə, ona ilk, birinci stafqa deyirlər. Onda bəzi insanlar bəzi iş görə bilər. Ən nəhayət kömürxanadır, vergidir, rüşvətlə korrupsiyanın içində itib batır. Hamımız şəhərdə yaşayırıq, hamımız bu şəhərə gəzirik. Siz fikir verin, görün, nə qədər ticarət obyekti yazılıb, satılır, kirəyə verilir. Elə bir hala salıb ki, vergilər, kömürxana artıq sahibkar mal gətirmək istəmir. Bu hakimiyyət bunun əvəzinə nə edir? Bunların heç birini eləmir. Bu təhlilər paketi biz tərəfdən gedib və bir də canlı efirdə deyirik. Bu hakimiyyət istəyir ki, günahı bəzi insanların üstünə yıxsın. Bax, fikir verdiniz, bir kampaniya getdi. Bəzi sahibkarlar qiyməti süni sürətdə şişirdirlər. Bəzi sahibkarlar süni sürətdə filan. Elə deyil. Yalandır. Sahibkar sönü sürətdə şişdə bilməz. Sahibkar verdiyi rüşvətin pulunu da onun üstə qoyur. Sahibkar kömürxanada alınan rüşvətin pulunu da onun üstə qoyur. İkinci, cəmaatin içində belə bir yalan getdi ki, kənd təsərrüfatının mallarının qiyməti qalxıb. Çörəyin qiyməti gördünüz, 10 köpük aşağı düşdü. Həmən 10 köpük qayıtdı üstünə. Kənd təsərrüfat məhsullarının yerli istehlakçılar qiyməti qaldıracaqlar. Biz normal insanıq. 20 kilo kartoşka gətirib satırdı Bakıda kətçi. 20 manata bir ayaqqabı alırdı bir sarışka. İndi 20 manata o kətçi bir dənə ayaqqabı ala bilir. Sarışkaya pul çatmır. O sarışkanın pulunu qoyacaq o kartoşkanın üstünə. Və bizdə də monopoliya qoymur ki, kətçi artırsın istehsalını. Kartoşkanın da monopoliyası var, soğanınki də var, hər bir şeyinki var.
Yəni dövlətin monopoliya söhbəti saxlasın, spirtə saxlasın, siqaretə saxlasın, amma ilk istehlak malların monopoliyası olmamalıdır. Rəqabət olmalıdır, açıq bazar olmalıdır. Sizcə? Gürcüstanda, Üzeyir İslam xanım, Gürcüstanda yağ 4 manat 40 köpüydü. Bizdə 12 manatdır. Bu Gürcüstan heç zat istehsalandır. Nefti də yoxdur. Bu nətər ola bilər? Bu qədər fərq nətər ola bilər? Deməli, o qalan 7 manat var. 1 manat tutar ki, satan qoyursa. Qalan 7 manat rüşvətə qarubsa qulluq eləyən bir amildir. Sizcə hakimiyyət islahatlara gedəcəkmi? Sizcə bu vəziyyətdə, böhranlı vəziyyətdə komandasını dəyişə bilərmi dövlət başçısı? Bu baxış kökündən dəyişilməlidir. Ola bir Buyurun. Anekdot danışım. Deyir, bir gün Vaso gəlir, o biri Gürcülü yanına, deyir, gedək Skalalas kinosuna baxmağa. Deyir, nə gedək, 20 dəfə baxmışı bu dağa qalxa bilməyib. Deyir, gəl, məşləşək ki, qalxacaq. Məşləşirlər, gedirlər, qalxmır da, kinodur, həmən kinodur. Deyir, Vaso, 20 dəfə uduzmuşsan, deyir, dedim, bəlkə bu səfər qalxa, mən inanmıram. Mən inanmıram, çünki köklü islahatlara getmək döntəri köklü dəyişikliklər lazımdır. Konstitusiyada dəyişikliklər lazımdır, parlament azad seçki keçirilməlidir. İnsanların seçmək, seçilmək hüququ bərpa olunmalıdır. Bunun hamısı bir-birindən çalaqlı şeylərdir. İkinci, siz deyirsiniz ki, hökuməti dəyişilmək. Ağlı xanımsız. Sabahları Fazil Məmmədov işdən çağırdılar. Burada ən inandığınız adam kimdir? Onu qoyurlar vergi naziri. O yağı yığıb bunlara pul verməlidir, ya da sistemin ona vurub atacaq qırağa, köhlü saatlar olmasa. Bir nəfəri, iki nəfəri dəyişməklə, üç nəfəri dəyişməklə hesab dəyişilməyəcək. Və gətirdiyi qorduqları kimdir? Bir fikir verin, qohumbazlıq, tayfabazlıq. Artıq o şahlıq devrinin vaxtı gəlib Azərbaycana, bir-birə qız alıb qız vermək, bir-birə göstəriş elədi. Bu hansı vaxtı yaşayırıq? Biz qabağa getməyə məsələn, biz qayıdırıq 18-ci, 17-ci əsrlərə. Ona görə bu hakimiyyət heç bir köhlü islahatlara getməyəcək və inan var. Allah eləsin, getsin. Getsə birinci al qarşılayan biz olacaq, biz müxalifət olacaq. Müxalifət partiyaları, ölkənin əsas iki müxalifət partiyası olan Müsavatla AKCP belə görünür ki, situasiyaya nəzarəti əl ala bilmir. Əksər ekspertlər bu fikirdədir. Bu məsələ millətçilərin yenidən önə çıxmasına rəvac verə bilərmi? Çox qəribədir ki, bizdə deyilsən ki, bu ekspertlərin rəyidir. Azərbaycanda ən çox ekspertlər var. Kimin yarım səhifə kitab oxuyub, Tarix Nadir kitabının yarım səhifəsini oxuyub, bir səhifədir də bilirsiniz də, cəmat Tarix Nadir kitabı. Deyir, mən ekspertəm. Kimi dinlirsən, deyir, mən şairəm. Hələ bir mikrofonu alıb, mahnı oxuyur. Yəni, onlar haqlı deyirlər? Yox, onların sayı o qədər çoxalıbdır ki, özləri də bilmirlər nə danışırlar. Xalq Cəbhəsi Partiyası neynəsən, Müsavat Partiyası neynəsən ki, situasiya dairədən qırağa çıxır. Xalq cəbhəsi də öz işini görür, Müsavat da öz işini görür. Qaldı millətçi kəsimi, biz həmişə xalqın içindəyik, biz həmişə varıq, həmişə də yaşayacaq. Biz nə hakimiyyətdə ideyamız var, nə hökumətdə ideyamız var. Bizim xalqımızın, millətimizin irəli yetməndə ideyamız var, bu ideyanın da axıra qədər gedəcəyik. Və biz heç vaxt da qabağa çıxmaq planımız yoxdur. Amma Azərbaycan devlətçiliyinə, Azərbaycan ərazi bütövlüyünə, Azərbaycanın hansısa bir qlobal mənəfəyinə toxunan zərbəni öz üzərimizə götürməyə hazırlıq və çıxışıq da qabağa. Son olaraq soruşum. İqtidarla müxalifətin bu dönəmdə məsuliyyəti və hakimiyyəti bölüşməsi təklif olunur. Siz həmin təklifə necə rəy bildirə bilərsiniz? Sizcə hakimiyyət, iqtidar bölüşə bilərmi məsuliyyəti müxalifətlə? İcazə verin, onda mən o məsuliyyəti bölüşən təklifi verən insanlara tövsiyə verə bilərəm. Mənim onların rəylərinə çox böyük hürmətim var. Onlar müraciət eləsinlər Azərbaycanın məmur aliqatlarına. Yəni, Azərbaycanda aliqat yoxdur, kürsü hesabına varlananlar var. Onlar yığdıqlarını yasın, versin müxalifətdə məsuliyyəti bölüşsünlər. Çox asas şeydir. Onlar da beləsi deyirlər. Ona görə də məsuliyyəti müxalifətin üzərinə yıxmaq haradasa bu iqtidarın apardığı siyasətin bir qoludur. Sizcə niyə müxalifət özü istəyir, təklif eləyir ki, həmin məsuliyyəti bölüşsün? Siz müxalifət deyirsiniz, mən də dostlarımdır, mən öz fikrimi deyirəm. Bəli. Qətiyyən mən onun narazıyam, məsuliyyəti bölmək olmaz, amma biz mənəvi məsuliyyət devlətimizə görə daşıyırıq. Mənəvi məsuliyyət daşıya bilərik Azərbaycanın müstəqilliyinə, Azərbaycanın ərazi bütövlüyünə dəyən zərbəyə görə.
Qaldı hakimiyyəti bölüşdürmək məsələsi. Bu da mümkün olan şeydir. Birinci, hakimiyyət ona hesabat getməyəcək. İkinci də bunu eləməkdən ötəri, yenə deyirəm, konstitusiya dəyişiklik olmalıdır, seçki sistemi dəyişilməlidir, seçicilərin səsi nəzərə almalıdır. Nə dəyişilə bilər ki, həmin parlamentdir, sabah prezident təqdim eləyəcək, kimisə nazir hamı əl qaldıracaq. O adamın şəxsi keyfiyyəti qalacaq qıraqda, amma parlament rəngbərəng olsa durub tənqid edən də olacaq, pisləyən də olacaq. Hələ bizdə mən eşitməmişəm, görməmişəm ki, prezidentin təqdim elədiyi hansısa naziri parlament inkar eləsin. Ona görə də mən də buna çox belə baxıram. İnandırıcı deyil və inanmıram da. Tamam, təşəkkür edirəm sizə studiyamıza gəlib suallarımızı cavablandırdığınız üçün. Hörmətli izləyicilər, bu dəfəki qonağımız Bozqurt Partiyasının rəhbəri İskəndər Həmidov idi. Biz müzakirə etdiyimiz məsələlərə onun baxış bucağından baxdıq. Bizi izləməyə davam edin.